Dadı və keyfiyyətli SES-dən Azərbaycan məhsullarının xarici ölkələrdə satışının təşviqi və təşkili istiqamətində müxtəlif tədbirlər həyata keçirilir. Bu istiqamətdə dünyanın ən böyük istehlak bazarlarından biri olan Çində bir neçə Azərbaycan ticarət evi, ticarət bölməsi və şərab evi fəaliyyətə başlayıb. Bu günlərdə isə Çinin ən böyük elektron ticarət şəbəkələrindən olan Jingdong.com-da Azərbaycanın elektron ticarət evi fəaliyyətə başlayıb. Son illər bütün dünyada elektron ticarətə olan maraq bu sahənin sürətli inkişafı ilə müşahidə olunur. Çin isə hazırda elektron ticarətdə dünya liderlərindən biridir. Jingdong.com elektron ticarət platformasında Azərbaycan ticarət evinin yaradılması ölkəmizin Çindəki ticarət nümayəndəliyinin Jingdong.com şirkəti ilə ötən ilin iyununda imzaladığı strateji əməkdaşlıq sazişinə uyğun olaraq reallaşıb. Well, after the opening of this Azerbaijan national brand pavilion, bizim elektron ticarət şəbəkəmizdəki Azərbaycan ticarət evində Azərbaycanın 40 adda məhsulu, o cümlədən meyvə şirələri, mürəbbələr, şərab satılır. Çinli istehlakçılar Azərbaycan məhsulları barədə ətraflı məlumat da əldə edə biləcəklər. Bu cür layihələr xalqların bir-birini daha yaxından tanımasına da dəstək olur. Gələcəkdə Çin ictimaiyyətinin Azərbaycanı daha yaxından tanıması üçün Azərbaycanın daha çox məhsulunun bizim platformamızda satışını görmək istərdik. And we also look forward to see more and more products coming to this national pavilion. 1998-ci ildə təsis edilən Jingdong şirkətinin elektron ticarət platforması təkcə Çini əhatə etmir. Onun dünya üzrə 17 milyon kvadrat metr anbar və logistika mərkəzi, 220 mindən çox əməkdaşı var. Aktiv müştərilərinin sayı 400 milyona yaxındır. Bu cür böyük elektron ticarət platformasında Azərbaycan ticarət evinin fəaliyyəti Çində ölkəmizin rəqabət qabiliyyəti məhsullarının daha çox istehlakçı üçün əl çatan edir. Azərbaycan ticarət evində şərab, nar şərabı, digər spirtli içkilər, meyvə şirələri, kompot, mürəbbə, turşu və s. təklif olunur. Bundan başqa Azərbaycanın iqtisadi imkanları barədə məlumatlar da səhifədə yer alıb. In order to help the international brands access in Chinese market, we have provided a lot of new policies. Bizim beynəlxalq brendlərin Çin bazarına daxil olmasına yönələn siyasətimiz var. Biz cari ildən başlayaraq xarici şirkətlərin məhsulları üçün müəyyən güzəştlər və daşınma, saxlanma və marketing üçün əlverişli şərtlər, imtiyazlar tətbiq etməyə başlamışıq. Geniş şəbəkəmiz xarici brendlərin Çin bazarına girməsinə böyük imkanlar açır. Supply chain, warehousing and logistics. Qeyd edək ki, Azərbaycanın qeyri-neft sektoru üzrə istehsal olunan məhsullarının Çinə satışının təşkili istiqamətində mühüm işlər görülür. İndiyə dək Çinin Şanxay, Qingdao, Lianyungan, Luzhou, Urumqi, Harbin, Jinan, Zhangjiajie şəhərlərində 4 Azərbaycan ticarət evi, 3 Azərbaycan şərab evi, 4 Azərbaycan ticarət bölməsi açılıb. Bu ticarət və şərab evləri vasitəsilə Azərbaycan məhsulları Çində təşviq edilir və onlar üçün yeni satış kanalları yaranır.